Dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq hələ də bəzi ictimai yaşayış obyektlərində müştərilərə qəlyan təklif edilməsi hallarına rast gəlinməkdədir. Bu barədə Müsavat Qoma Daxil İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Qeyd edilən neqativ halların qarşısının alınması, qəlyandan istifadə edilməsinə şərait yaradan məkanların aşkarlanması istiqamətində polis əməkdaşları tərəfindən nəzarət, profilaktik tədbirlər davam etdirilir. Növbəti belə tədbir zamanı Sumqayıt şəhərində yerləşən Briz çay evində qəlyandan istifadə edilməsi barədə Sumqayıt şəhər polis idarəsinə məlumat daxil olub. Həmin ünvana baxış keçirilib və obyektin icradarı Vüsal Mədətov polislər tərəfindən saxlanılıb. Onun barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilib və toplanmış materiallar məhkəməyə göndərilib. Məhkəmə tərəfindən Vüsal Mədətov barəsində 10 sutqa inzibati qaydada həbs qərarı verilib. Çay evində qəlyandan istifadə edən 5 nəfər müştəri isə ümumilikdə 1400 manat cərimə olunublar. Qeyd edək ki, fəaliyyətinə icazə verilən kafe, restoran və çay evlərində bundan sonra da sanitar karantin qaydalarının tələblərinə əməl olunmasına nəzarət məqsədi ilə polis əməkdaşları tərəfindən profilaktik tədbirlər mütəmadi olaraq davam etdiriləcək. Mətbuat xidmətindən bildirilib.